Pulmonoloq, ağciyər xəstəlikləri üzrə mütəxəssis Əsəd Beydullayev hansı hallarda ağciyər həkiminə müraciət etməliyik sualına cavab versin. Və əgər bizim zalımızda da ağciyərdən bir xəstəliyi olan varsa, ağciyərimdən narahatam, pulmonoloq axtarıram deyən varsa, müraciət edə bilər. Əsəd müəllim nə qədər buradadır. Buyurun doktor, hansı hallarda müraciət edilməlidir? İlk öncə tamaşaçılarımızı və buradakı iştirakçılarımızı salamlayıram. Təşəkkür. Çox təəssüf edirəm ki, Azərbaycanda bu gün ağciyər həkimi haqqında məlumat çox azdır. Ağciyər həkimi deyilən həkim elmi dildə pulmonoloq deyilir. Pulmonoloq, bəli. Hansı hallarda ağciyər həkiminə müraciət olunmalıdır? Bu məlumatı göndərməklə təbii ki, verilişimiz sosial bir verilişdir. Ancaq bu məlumatların da bilinməsi insanlar üçün elə bilirəm faydalı olacaq. Birinci növbədə əsas əlamət öskürəkdir. Əgər siz öskürürsünüzsə, əgər qısa müddətdir və sizi incidən bir öskürəkdir və yaxud uzun müddətdir öskürürsə, mütləq olaraq həkimə müraciət olunmalıdır. Səbəb, biz endemik zonada yaşayırıq, çoxlu sayda vərəm xəstələri var. Bugün qarşılaşır, çoxsu xəbərsizdir bu işlərdən, yaşayırlar bizim aramızda, bizdə yoluxdururlar. O yüzden öskürək uzun müddət davam edirsə, həkimə müraciət etməyiniz şərtdir. Bu birinci əlamətdir. Tənəffüs yolları xəstəliklərində ən çox rast gəlinən əlamət öskürəkdir. İkinci əlamət təngə nəfəslikdir. Çox hallarda insanlar təngə nəfəsliyi digər xəstəliklərlə səhv salırlar. Kardiyak xəstəliklərdə də olur digər hallarda. Amma birinci növbədə ağciyər həkiminə müraciət etməyiniz lazımdır. Çox ciddi xəstəliklərin mesajı ola bilər, xəbərçisi ola bilər. Yeridiyiniz zaman boğulma. Xüsusən də bu kimlərə aiddir? Siqaret çəkən insanlara aiddir. Xüsusən də bu ailəsində, yaxınlarında asma öyküsü olan insanlara aiddir. Mütləq olaraq bu əlamətə diqqət etməlisiniz. Üçüncü əlamətimiz ən çox rast gəlinən əlamət döş qəfəsi. Döş qəfəsinizdə ağrı varsa və bu ağrı sizi uzun müddət narahat edirsə, keçmirsə, tənəffüslə əlaqəli deyilsə, o zaman ağciyər həkiminə müraciət etməyiniz mütləqdir. Bugün bizim qarşılaşdığımız ən böyük problemlərdən biri odur ki, xəstələr bu əlamətlərə digər saha həkimlərinə müraciət edirlər və nəticə olaraq da çox yanlış müalicə alırlar. Yanlış müalicənin də sonucu olaraq biz aradan qaldıra bilmirik bəzən, bəzən də çox çətinliklə aradan qaldırmaq mümkün olur. O yüzden daha doğru yola geçsələr tövsiyə olunandı. Bizim hal-hazırki klinikamızda Leyla Medical Center'da bu dəqiqə ən müasir texnologiyalar deyək, bronxoskopdur, hansı ki bronxların daxilin yoxlanması üçün də və spirografiyada, hansı ki ağciyər funksiyalarının yoxlanması üçün istifadə olunur. Onlar var, rahat-rahat müraciət edə bilərlər, mümkün olduğu qədər köməkli olunacaq. İndi xüsusən çoxdur doktor. Öskürək keçmir şikayəti. Çox yaxşı yaralı yerə toxundunuz. Kim də əlinə nə sirop gəlir, içməməlidir. Bu falan qonşudan eşitdim, bunu içdi, sağaldı deməməlidir. Sizin problem tamam başqa ola bilər, qaynağı kökü mənşə. Ona görə gedin, buyurun, əlaqə nömrələrini görürsünüz, çağrı mərkəzinin nömrəsi var. Mümkünsə üzr istəyirəm, Arxan, qeydi çox vacib bir mövzuya toxundunuz. Bugün cəmiyyətdə çox vacib. Birinci növbədə antibiotik qəbul etməyin. Çox xahiş edirəm bütün insanlarımızdan. Öskürərkən antibiotik qəbul etməyin. Bu mütləq deyil. Həkim təyinatı olmadan antibiotik qəbul etməyin. Aynur, Gülminaz burada dursun. Təşəkkür edirəm. Deyin ki, evladını da gətirsin. Mənim Ceyhuniyə də verəcək suallarım var.